Amerikalı məşhur müğənni Pink koronavirusa yoluxub. Bu barədə müğənni özünün Twitter hesabında yazıb. O bildirib ki, 3 yaşlı oğlunda və özündə yeni növ koronavirusun əlamətlərini hiss etdiyi üçün testdən keçiblər. Analizin nəticəsində Pink'in koronavirusa yoluxduğu aşkarlanıb. Müğənni 2 həftə evdə özünü təcrid edib. O həkimin göstərişinə əməl etdikdən sonra növbəti testin nəticəsi mənfi çıxıb. Qeyd edək ki, Pink tibbi işçilərinə dəstək məqsədi ilə Philadelphia və Los Angeles'dakı təcili yardım fondlarına $500,000 bağışlayıb.